لا إله إلا الله محمد رسول الله علي ولي الله علي ولي الله بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين Və salatu və salamu alə seyyidina və nəbiyyina Muhammedin və alihi tahirin. Və lənətullah alə ədaihim əcməin. Minəl an ilə liqai yevmiddin. Nəhməduhu və nəstəinuh. Rəbbi şirəhli sədri və yəssirli əmri və hlul uqdətən min lisani. Yəfqəhu qovli, sədəqəllahu ləliyyül əzim. Allah-u Teala ibadət itayətimizi qəbul eləsin inşallah. Bu günü tamam möminlərə mübarəkdər qərar versin inşallah. Allah-u Teala bizi həqiqi namaz qılanlardan qərar versin inşallah. Dünya və axirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarətindən və şifayətindən bir nəsib eləməsin inşallah. Allah Teala özümüzü, nəslimizi, bədi nəslimizi bu yolda sabit qədəm eləsin inşallah. İltimas dua eləyənlərin dualarını qəbul eləsin inşallah. Xəstələrimizə şəfai acil inayət eləsin inşallah. Allah Teala dinimizin düşmənləri hansı məqamdadırlar tezliklə məhv nabud eləsin inşallah. Bəhsimiz Hazreti Peyğəmbərin o hədisində idi ki, Allah Teala mənə 7 dənə şey əmr eləyib, vəsiyyət eləyib ki, ixlaslı olum, ədalətli olum və kasıbçılıq və adi hallarda iqtisadi riayət eləyim və mənə qarşı zülm eləyənlərə əff eləyim ki, bunların mövzusunda danışdıq. Bir dənə də hədisin 5-ci bölümü də budur ki, və ən otiyə mən hərəməni. Həzrət buyurur ki, Allah Teala mənə vəsiyyət elədi ki, onlar ki, məni məhrum eləyirlər, mən onlara əta eləyim, verim. Məhrum eləmək, yəni insan biri-birinin haqqından məhrum eləmək, ya ruzudan məhrum eləmək, belə loru dildə deyərlər, çörəyinə bais olmaq ki, bu cürə insanların müqabilində deyir ki, Allahım mənə əmr elədi ki, bunlar ki, səni məhrum eləyirlər, amma sən bunların müqabilində tam onların əksin eləcindən, sən onlar üçün şərait yaradıcından, sən onlar üçün əta eləcindən, sən onların elədiklərinin müqabilini eləmə ki, və mən də ona əməl elədim. Hədis ki, varımızdır Həzrəti Rəsulullahdan vəsiyyət eləyir əleyhissalama, Tühəfülü Qul kitabının birinci hədisidir bu hədis. Bu, ruzunun Allah tərəfindən ayrılmasına və insanın ruzusuna mani olmaq bəhsindən danışanda Həzrət buyurur ki, ya Əli, Ər-rizqu la yəcürruhu hirsə hərisin və la yəmnəuhu kurhə qarihin. Bu ruzu məsələsi belə bir məsələdir ki, bunu heç kimin tamahı çəkib gətirə bilməyəcək və heç bir paxılın da paxıllığı bu ruzunun qarşısını ala bilməyəcək. O elə qədim dədə-baba da deyirlər, qismətündürsə, gəlib çatacaq sənə, qismətin döyürsə, gəlib çatmayacaq. Təqribən ona bənzər bir məsələ ki, sən nə qədər tamahkir olsun da, o tamahın səni var dövlətdə eləməyəcək, tamahın sənin ruzu çoxaltmayacaq. Nə qədər də insanlar paxıl olsalar və paxıllıq eləsələr və sənin istəsələr ruzuva mani olsunlar, onlar da sənin ruzuva nədir, mani ola bilməyəcəklər. Çünki bəzi şeylər var, Allahın birbaşa, elə o, hər şey Allahın əlindədir. Amma bəzi şeylərdə Allah insanları biraz ixtiyar sahibi qoyub, insanlar görüb gəlib öz işlərini, özlərinə aid olmayan işlərdən inirlər, dəxalətlər eləyirlər və insanların haqqından kəsirlər, azaldırlar, ya onu eləyə bilirlər, bacarırlar. Amma bəzi məsələlərdə, məsələn elə biri də ruzu məsələsində, bu məsələ biraz elə o dərəcədə dərin bir məsələ deyir. Yəni elə hər adam dursun birinin ruzusuna bais olsun, hər adam dursun birinə çörək versin, biraz çətin məsələdir. Yəni heç bu mövzuya girmək, keçid eləmək istəmirəm, istəyirəm bunun üstündən keçəm o biri bəhsə.
Sadəcə insan bu miqdarda bilməlidir. Əgər Allahla dostdursa, Allahla arası yaxşıdırsa, Allah bununla dostluq eləyirsə, onda məsələn mən belə eləsəydim, indi bu qədər pulum var idi, nə birdən tez dursaydım belə olardı, nə bilim o vaxt filan kəsə rast gəlməsəydim belə olardı filandı. Bunlar o dərəcədə önəmli və o qədər də təsirli bir şeydir. Onlar ki, bizim ruzumuza bais olublar, onlar ki, bizim ruzumuzun qarşısını alıblar. Belə deyə də, onlar ki, bizim nəzərimizdə bizim ruzu qazanmağımıza və yaxud pullaşmağımıza səbəb olublar. Onlar ki, bizim pulumuzun əlimizdən çıxmağına səbəb olublar ki, biz birincisinə indi müsbət baxırıq, ikincisinə mənfi. Mümkündür qiyamətin günündə nəzərimiz əvəz olsun, fikrimiz dəyişsin, ikincisinə elə müsbət baxaq. Niyə? Çünki mümkündür orada biləcəyik ki, biz bu mane olmasaydı, bu mənə gəlib çatsaydı, mən bunun dalıcan hansı fironluqlar eləyəcəkdim, hansı fəsadlar eləyəcəkdim. O cəhətdən mümkündür ona orada deyək ki, Allah da o rəhmət eləsin, nə yaxud o vaxt mənim ruzuma məsələn sən mane oldun. Əlbəttə bu misal üçün deyirəm, amma mümkündür belə bir şey olsun. Amma o ki, ruzu ünvanındadır, insanın qidası ünvanındadır, insanın Allaha ibadət eləyib, itaət eləyib, abırlı bir formada ki, Quranın istilahı ilə desək, həyatı təyyibə ilə yaşamaq formasıdır, buna heç kim mane ola bilmir. Və o miqdarda deyilə hamının varıdır. Heç kimin də abırı ruzudan ötürü aradan getməyib. Bəzi adamlar da ruzu qazanmaqda görsən, bəzi çox ağır ya xoşa gəlməz ya Allah istəməyən bir vəziyyətə düşürsə, onun da bəzən ya çox halda günahları özündəndir. Məsələn, mən bir yerdə rast gəldim, insanlar deyir, bütün məxluqatın xasiyyətlərinə düşə bilirlər. Bəzən görsən ki, o məxluqatın xasiyyətinə düşəndə onların işləri də həmin o məxluqatın işi kimi keçinir. Bəzən görsən, məsələn, insan adi halından çıxır başlayır yaltaqlıq eləməyə və adi halından çıxır başlayır hiyləgərlik eləməyə. Adi halından çıxır nəsələn, başlayır nəsə eləməyə, nəticədə də gəri görürsən, onun o nəyə oxşatmışdı, bilirsiniz də dahi ilə gəri kimin işidir, yaltaqlıq, hansı məxluqun, hansı heyvanın işidir. Görürsən, ruzusu da gəlir, ancaq o qapıdan açılır bunun üçün. Bu, o yaltaqlığı eləməsə, ruzusu gəlmir. Hiyləgərliyi eləməsə, ruzusu gəlmir. Bəzən adam görürsən, halalla qanı olmur və yaxud halala o qədər əhəmiyyət vermir. Mülahibdə ki, oturdu, elə başladı yeməyə, fikirləşmədi, belə filan. Görürsən, bəzən adam təsadüfən haram çıxar bunun qabağına, bunun halal təsadüfən çıxır qabağına. Niyə? Çünki bu baxanda, oturanda aclıq elə bir formada bunu tutub, belə deyək ki, ya məsələn də, ya tamaha biraz o qədər çürxdü, elə bilir ki, məsələn, indi hamı yiyəcək məndən qabaq, mənə bir şey çatmayacaq, ya mən ondan yeməsəm, məsələn, ölərəm, ürəyim partlar, hər şey yadından çıxır, elə girişir süfrəyə, biraz yanındakılar da peşman olur, axırda da iki dəfə şükür eləyirlər ki, bir, bu doydu, burada bizdə də bir şey qaldı, bir də bizi də basıb yemədi ki, daha biz salamat qaldıq ki, ha bu halda görsən, Allah da görür, bunu heç halalına fikir vermir, nə haramına fikir vermir, bıraxır da öhdəsinə. Hə, görürsən, onun 100 sıfrədən birində bir halal çıxar qabağını. Amma əksi olanda, hə, 100-dən bir dənə haram çıxar, Allah da onu orada nə eləyər? Qoruyar, saxlayar, ondan sonra bir iş çıxar qabağına görürsən, bir nəfər danışırdı, deyirdi, bir yerdə mən 3 dəfə oturdum ardıcıl çörək yemək, elə bismillah eləyəndə bir nəfər çağırdı, getdim. Qayıtdım, gördüm, yemək içmək qalmayıb, qapıdan qayıtdım. O bir nəfərə, nə deyim, daha gedib çörək yiyib, özümü dozdurana qədər nə var idi o bəndənin yaratdığı pis sözlərin hamısından göndərdim onun özünə, mərhumlarına, mərhumələrinə, hamısına ki, bais oldu, mən o çörəkdən yiyənmədim. Bir dəfə deyil oldu. Bir dəfə deyil ondan sonra dirdi, fikirləşdim, yox əşi. Burada xıda laf belə də şey olmaz ki, hər dəfədə başqa-başqa adamlar ya başqa-başqa işlər çağırır. Biraz deyir, araşdırdım, götür-qo elədim, ondan sonra getdim, o flankəsin hələ də ölüsünə yasını oxuyuram ki, o dediklərimin əvəzi çıxsın ki, o birinci dəfə gəldi, mənə bu süfrədən uzaqlaşdırdı, neynədi, qoymadı. Bəli, Allah bəzən tofiq verir, bir dənə bəndənin əli ilə insanı gəlir, o haramdan çıxardır, götürür, aparır ona. Baxmayaraq ki, adamın o gəlib səni aparandan acığı gəlir, amma sonradan başa düşür ki, bu elə Allahın bir dənə nümayəndəsiymiş, gəlsin mənə burada neynəsin. Bu ancaq insan riayət eləyəndə, gözləyəndə, fikirləşəndə, götür-qoy eləyəndə bu şeylər çıxır ortalığa.
Hamımız bilirik yemək yeyəndə bismillah demək lazımdır. Hamımız bilirik yeyəndən sonra elhamdülillah demək lazımdır. Hamımız bilirik ki, bu bismillah, elhamdülillah bir dənə sözdür, bu daxildən gəlməlidir. Haramın üstündə bismillah deməyin faydası yoxdur. Şübhəli şeyə bismillah deməyin faydası yoxdur. Bəs əvvəl gərək bunun halalın, haramın müəyyən eləyik. Ondan sonra oturaq üstündə bismillah deyək. Haram süfrəmizə bizim heç vaxt şeytan gəlməz. Kim deyə bilər ki, mənim haram süfrəmə ya kiminsə haram süfrəsinə şeytan gəlir. Mən söz verirəm sizə, haram süfrəyə heç vaxt şeytan gəlməz. Çünki şeytan gəlir süfrəni harama çıxartmağa, bu özü əvvəlcədən neyib harama çıxardı. Pəs süfrə halal olanda şeytan gəlir ona. Sən də bunu halalın yığıbsansa, istəmirsən şeytan da orada neynəsin, bir təsir qoysun, bir şərikli gələsin. Bir dənə bismillah demək lazımdır. Bir dənə yemək, adamı görsən fikrin, zikrin elə məşğul eləyir. Nədir? Bir bismillah demək yadından çıxır. Bəzən Allah bunun tövfiqini kəsir. İnsan, o deyərlər, bəsarətdə bağlanır, bədbəxtçilik tutur bir dənə bismillah. Hədisdə deyir ki, şeytan sən bismillahı deyəndə mələklər gələr, o şeytanı qovar oradan. Məlundur, çıx buradan filan bəsməkan. Amma bismillah deməyəndə o mələk ona deyər ki, məlun, gəy, də bu süfrə sənin süfrəndir. Yəni, bunu misal ünvanında deyir, amma süfrənin bəhsidir. Bu dərəcədə biz belə də o tam şəkildə bildiyimiz bir şeyə görsən, niyə əhəmiyyət vermirik? Qəflət eləyirik də. Kimin burada bismillahla düşmənçiliyi var? Kim bismillahı özünə sığışdır? Hamı bismillah deyəndir. Hamı məsələn, əlhəmdülillah deyəndir. Amma görsən, o yeməyin dadımı, ya acdığım biraz təziqimi, ya tofiqatın olmamağımı, belə gəlir insanı bu vəziyyətə satır, çalır ki, görürsən, bir orucluğu yeyib, bismillah deməyib əvvəlində. Bir orucluğu yeyib, axırında bir dənə əlhəmdülillah deməyib. Bir dənə də nişanı olmayıb, əlamət olmayıb ona ki, bu başa düşsün ki, mən bismillah deməliyəm. Bəzən adamın ayağı sürüşür, bəzən adam diksinir, bəzən bir, nə bilim, dəmir səsi gəlir, bəzən bir göy gürültüsü səsi gəlir, adam diksinir, qayıdır ayla vəziyyətinə. Amma bəzən görürsən ki, elə mən namaz da qılsam, oruc da tutsam, amma bəzi şeylərə o qədər əhəmiyyət vermirəm. Nəticədə də o aildanlar gəlmirlər. Önləri qardaşlardan biri danışırdı, səhv eləmirəmsə, ya harda rast gəldi. Rəcəbəl Xəyyatdan da hamız bilirsiniz, da hamız tanıyırsınız, onu tanımayan yoxdur. Allah qismət eləsin, bizdə də bir dənə Rəcəbəl Xəyyat olsun. İndi 100 dənə də olsa əla, amma heç olmasa bir dənə ondan olsun, bir diri adam bizə də bir nümunə olsun. Özüm içərimizdən, məsələn, biz görək onu, məsələn, necə onu görüblər, indi fəxr eləyirlər, biz belə gördük filan. Biz də onu görək, arada pulumuz yadımızda qutaranda deyək, dua eləsin, bizə pullan yaddan göndərsin. Allah bizim duamıza da göndərmir. Bu gedirmiş küçəylə dəvə karvanı keçirmiş yanından. Dəvənin də biz görməmişik də, dəvə məsələn təpik atanda nə olar? Dəvə məsələn bir dənə təpik atıb ki, bir təpik ilə dəvə 5 adamı bəlkə birdən öldürər. Bunun sinəsinə bu çəkib özün dala ki, deyir məsələn birdən çəkilməsəydim dala da ilə məhv idim də. Belə də, elə bilməsən dəvənin təpiki bir adama dəyib ya kamaz üstündən keçib, elə fərq eləməz. Deyir, sonra fikirləşdim öz-özümə, Allah, mənim dəvi ilə bir işim yoxdur, dəvənin mənlə nə işi var? İndi məsələn, biz olsaq deyərik ki, heyvan acıydı. Biz olsaq deyərik ki, elə dəvənin xasiyyəti təpik atmaqdır. Dəvənin xasiyyəti təpik atmaq deyir ki, dəvənin adamdır təpik atı ona buna. Dəvə dəvədir, o ayağı bilir Allah ona nə üçün verib. Dəvənin işi var süd vermək, yun vermək, yük daşımaq, yazıq görürsən. 100 kilometr acsız neynir? Yəsinin yükünü daşıyır, 100 kilometr gedə bilir o. Dəvə belə adam deyir ki, çatana bir şillə vura, çatana bir təpik vura. Biz olsaq elə fikirləşəcəyik. Dəvənin xasiyyəti elə adama təpik atmaqdır. Amma bu kişi o cürə fikirləşmədi. Yox, dəvənin xasiyyəti adama təpik atmaq deyir. Bu nəsə burada bir iş var. Fikirləşdi. Ay Allah, mən nə eləmişəm, İndi öz bilirsiniz də yəqin mənim, indi yadıma düşdüm deyirəm. Öz-özündə indi buna kəşf olundu, yuxuda gördü, axır ki, nədir, yuxuda gördü demək olmur, sonra sabah hamı yatır, yuxu görür, sonra zəng gelir, belə yuxu gördüm, o deyir, belə yuxu gördüm, Bir, iki, üç dənə məsələ var da, mollaların tam vaxtın, telefonun o zanit eləyir, biri istiharədir, biri yuxudur, biri bəzi şeylər var da, onu sonra deyərəm. Deyir ki, belə, buna kəşf olunur bu məsələ ki, bu dünənləri, bu kişi fikrindən bir günah keçirdib.
İndi buna deyiblər ki, deyiblər sən dünənlər o hadisədən qabaq fikrindən bir dənə günah keçirdin. O dəvə də sənə ona görə təbiqatdı. Deyir, Allah, eləmədim ki günahı, deyir, o da vurmadı ki səni. Sən günaha keçirdin fikrindən, o da bir dənə təpik keçirdin sənin gözünün qabağından. Yaxşı, insanın tövfiqatına baxın, görün nə dərəcədədir insan, nə qədər paçlaşıb insan, görün nə qədər Allahın mömin bəndəsidir. Allah müraqibdir, Allah bunun başının üstündədir. Bir var kamera qurub baxır, bir də var özü başının üstündədir. Hətta bunun zehnindən günah keçirdəndə belə bir dənə təpik keçirdir gözünün qabağından. Ki, müqayət ola. Amma mən o günahı 50 dəfə eləyirəm, heç bir dənə barmağı da keçmir gözümün qabağından. Bir ayağım da sürüşmür. Dəvənin ayağı dəymir mənə, heç olmasa bir öz ayağım da sürüşür. Niyə? Çünki mən o özümü o yerə gətirib çıxartmamışam. Allah onun başının üstündə gəzdiyi kimi mənim də başımın üstündə gəzib. Ona baxdığı kimi mənə də baxıb. Ona nəzər elədiyi kimi mənə də nəzər eləyib. Sadəcə mən elə bunların hamısını ötürmüşəm gedib, bayaq dediyim kimi bir süfrədə bismillah demədim, ikisində demədim, üçüncüdə demədim. Da Allah deyir ki, mən gəlib sənin əvəzində bismillah deməyəcəm ki, yeyən sən bismillah deyən mən də özün bilərsən. Ondan da sonra görürsən, bərəkət gedir, ondan sonra ruzu azalır, nə inir, nə tərilir. Hər halda bu şeylər səbəb olur. Odur ki, bəhsimiz bunda idi, Həzrət Peyğəmbər dedi, Allah mənə dedi, səni məhrum eləyənlərin müqabilində sən əta eləginən onlara, verginən, şərait yaradginən. Bu sözü Həzrət dedi, Allah mənə tapşırıb. Hədisdə də, o Təhəvvülü Qulun hədisində də Həzrət Rəsulullah əleyhissalama deyir ki, heç kim fikirləşməsin, kimsə onun ruhusunu əlindən ala bilər. Və heç kim fikirləşməsin ki, neynəsin, kimsə onun ruhusunu cəlb eləyə bilər. Kimsə ona ruzu verə bilər və yaxud bunun öz tamahı ruzu cəlb eləyə bilər. Heç nə qədər tamah əgər ruzu cəlb eləyə bilsəydi, bu bir dənə söz deyim sizə səmimi. Gəlin, heç olmasa bu sözü məndən qəbul eləyin. Tamah əgər ruzu cəzb eləyə bilsəydi, buradakıların hamısı indi milyoner idi. Əgər səhv deyirəmsə, kimsə yaxınlaşar, deyir, yox, mən elə deyirəm. Çünki hamımız istəyirik ruzumuz olsun, elə deyir. Hamımız istəyirik. Hacıdaş, sən istəmirsən, sən lap milyarder olardın. Hə? Ki, hamımız istəyirik bunu, belə zatən istəyirik, daha kimdir var dövlət istəməyən? Bəs bu istəmə gözlət bir növ tamahdır, təmənnadır, hamının olardı. Bəs niyə yoxdur? Deməli, o döyür, ruzunu gətirən tamah döyür. Ona görə heç vaxt özü tamahınla həlak eləmə, tamahınla özü məşğul eləmə gilən. O daxili his ki, daim elə fikirləşəsən, nə gördün ona tamah düşə, nə gördün ona məhəbbət eləyə. Məsələn, de belə deyək də, bahalı geyim gördün, bir iki saat onun barəsində fikirləş. Bahalı maşın gördün, bir iki saat onun barəsində. Bir evin yanından keçdin, ya bir yerə getdin, oranın polun gördün, ya patalokun gördün. Bir fikrin qaldı onun yanında, bir də görəcəksən ki, elə baxırsan, Əzrail əleyhissalamla başqa heç kimi görmürsən. Bu, elə insanı avarı eləyəcək bu. Ümumiyyətlə, o xəstəliklər ki var, mənəvi xəstəliklər insanda xoşa gəlməz əxlaqlar, hamısı o cürədir. Bir günləri, əgər həkimlər diqqət eləsələr, o bəzi psixoloji xəstəliklərin çox əksəriyyətinin 99%-nin kötüyündə ya paxıllıq durur, ya riyakarlıq durur, ya belə də təkəbbür durur. İnanın Allaha, bu mənim canım and olsun, düz deyirəm. İndi inanmırsınızsa, yenə kimə deyirsiniz and için. Kötücündə onu, büyünləri o psixoloji xəstəliklərin, əksəriyyətin, adam biraz diqqət eləyəndə, tərəflə danışanda görürsən, bu təkəbbürdən gəlib, bu paxıllıqdan gəlib, bu məsələn riyadan gəlib, bu tək-tək olar ki, yox, bunların heç birindən gəlir, yaxşı tərəfdən də gəlir, ha? İnsan məsələn nahaqqa, insan haqsızlığa, insan məsələn bəzi hərəkətlərə, insan bəzi yersiz məsələn işlərə filana, bəsməkana, o qədər narahat olar, o da insanı xəstələndirər. O sözümü. Amma bu biri tərəfdən bu da çoxdur, bu məsələlər çoxdur. Görürsən, təkəbbür insanda nə yaradır? Təkəbbür insanda yaradır ki, bundan artıq bir adam olmasın. O da hara baxdı özündən artıq adam gördü, o başlayır ilə qaynatmağa. Elə qaynadır, qaynadır bu ürək, sinir, damar filan bəsməkən, ondan sonra görürsən insanda bir, onun əvəzində bir dənə neyir? Adam çöldə 2 saat qalanda soyuqda krip olmur. İstidə bir saat qalanda gün vurdu ilə getmir xəstəxanaya. Bu çöldən keçən dəfə dərz elədim. Gələn istinin təsirindən bu məsələn fərz eləyək ki, bu xəstəliyə düşdü. Bu da çöldən gələn soyuğun təsirindən krip oldu. Əgər bu çöldən gələnlər insanı skoropomoşluq eləyirsə, içərdən gələn gör o dəzrailli eləyəcək.
Tavcı görsən həkim də dedi. Böyük Azərbaycanın böyük psixoloqlarından biri ilə bir nəfər söhbət eləmişdi. O mənə danışdı, deyir, mənə dili ilə dedi ki, adı qardaşın Ağa Murad dedi. Mənə dedi ki, Ağa Murad, biz kimi insanın o psixoloji vəziyyətini qaytarıb yerinə salaq? Onu sizə kim desə yalan deyir. Mən bir nömrəli Azərbaycanda psixoloq idi. Onu kim deyirsə yalan deyir. Orada elə bir sistem var, heç biz sadəcə o mantör zamikanını tapa bilməyəndə gedib o tərəfdən kəsir şunları, bu tərəf qalır qaranlığa. Biz kəsirik, bu yan qalır qaranlığa, bizim başımız çıxmır orada düzəliş verək. Ayrırıq, rubilnikdən ayrırıq, deyirik görək nə tər olacaq. İndi bəzən o düzəlir, təzədən qoşuruq, bəzən də heç düzəlmir. Kimi biz ora girək? Pəs bunun mənası budur ki, bunun hamısı o mənəvi problemlərdən əmələ gəlib. Mənəvi problemlərdən əmələ gəlir. Onu gərək insanda həll eləyir. Özü də bilirsiniz də, insan bütün xəstəlikləri özü, xüsusən də o cürə xəstəliklərin özü həkimdən 1000 dəfə tez müalicə eləyə bilər. 1000 dəfə. Ha, o onu özü müalicə eləməlidir, onu özü həll eləməlidir. Bəzən məsələn biri gəlir deyir ki, məsələn mən çox günahı fikirləşirəm, məsələn mən nə bilim çox belə bir şey fikirləşirəm, çox belə bir şey. Mənə elə bir asan şeydir, bunun qarşısını alım. Deyirsən ki, onun asan yolu yoxdur. Onun ən asan yolu budur ki, sən özün büyüyündən ciddi cəhd eləyəsən, o işi görməyəcəm. O vəsvəsiyə fikir verməyəcəm. O günah zehnimə gələndə başqa şey fikirləşəcəm. O dərmanı yadı yoxdur. Hə, sən indi məsələn durub bir dənə dua verim sənə ki, sən duanı gündə 5 dəfə oxu, bu təsir qoyar, ha, o əvvəldə təsir qoyar. Amma sən bu dərəcəyə gətirib çıxardıbsan, o bu onda təsir qoymaz. Niyə? Çünki sən o duanı oxuyanda da heç onu fikirləşməyəcəksən. O çörəyə başlayanda, bismillahsız başlayan kimi buradadır. O daxildən insan onu özü həll eləməlidir. Bu insan özü çalışmalıdır. Necə mənim namazımdan sənə savab yoxdur, mənim namazımdan sənə beyişd yoxdur, mənim namazımdan sənə heç nə yoxdur. Elə mənim bu sözüm sadəcə səndə təsir qoya bilər ki, gedib bu işləri görəsən, ona görə özün eləyəsən, özün yaradasan. Sonra məsələn bir dəfə dəbət təpik atar sənə, onu yozarsan ki, Rəcəb Əli kimi belə, bir dəfə nə bilim nə olar belə eləyərsən. Məsələn adamlar biz görmüşdük, məsələn, nə oldu, şükür eləyirdi, heç birində heç yerdə axtarmırdı. Bizim ustadımız Allah cəmi ustadlara rəhmət eləsin, molla bəylər, elə yağış da yağırdı, şükür eləyirdi, qar da yağırdı, şükür eləyirdi, gün də çıxırdı, şükür eləyirdi, külək də əsirdi, şükür eləyirdi, bir şey də olanda deyirdi ki, Allah, biz səni tanıyırıq ki, sən bunu eləməzsən, biz eləmişik, belə olub. O sözü bu idi, biz ki, səni tanıyırıq, bunu sən eləməzsən. Kümeyl duasında da var da, deyir, nə də ki, keçmiş müvəhhidlərlə sənin belə bir işin heç vaxt olmayıb. Allaha deyir, deyir, keçmiş tohid əhlləri var idi, keçmiş möminlər var idi, Allah, sən bunların heç biri ilə bu işi görməmsən. Deməli, mənlə də sən eləmirsən bunu, mən özüm eləmişəm, özüm gətirib bunu bir yerə çıxartmışam, bu dərəcəyə çıxartmışam. Yoxsa sənliyi burada nə var? Sən yaratdın, dünyanın adın qoydun, behişt biz elədik dünya. Sən yaratdın neyməti, elədin neymət, biz götürdük, elədik küfr. Sən insanı yaratdın, bir-birinin əlindən tuta, gedə gələ, bir ali dərəcəyə çatdıra ki, mələklər də ona xidmətçi ola, biz onun tutduq əlindən apardıq, saldıq batalığa. Səninlə bir iş yoxdur ki burada. Biz elədik bu dünyanı bu cürə, yoxsa mələk gəlib bu dünyanı belə eləyib. Mən ölüm, şeytan heç indiyə qədər görmüşsünüz bir dənə yağma qazıb ki, kimsə gəlir, ya bir dənə mıx vurub tərsəsinə yolda ki, kimsə gəlib gedəndə neynəsin, təkərinə batsın, sonra qalsın yolda. Kimsə görübsə, gedək, verək polisə ya da tutsun da onu. Yoran olmayıb ki, onun hamısını adam eləyib. Şeytan deyiləsə, bizim əlimizlə eləyir. Şeytanın öz dost tanışları, bəlkə də neçə illərdir, hamısı tətildədir, məzuniyyətdədir. Öz şotuna, otobuska götürüb gedib, niyə onlara iş qalmayıb ki? Onu biz eləyirik də. Əlləzi yüvəs və sufi sudurin nas, minəl cinnəti və nas. Allah kim, nə kim Peyğəmbərə deyir, kim əpən apar. O şeyt, xənnasın şərri vəsvəsəsindən pənah apar cinən Allaha. Rəbbin nas, məlikin nas, ilahin nas. Özü gör, neçə dənə adını çəkir Allah sifətini orada. Ya məni Rəbb bil, ya Malik bil, ya ilah bil. Ayrı-ayrı mənalardadır da. O ilə belə deyir ki, hikmət. Allah deyir, bana Rəbb deyirsəm mən, ilah deyirsəm mən, Malik deyirsəm mən, çörəyi verirəm mən, tərbiyə eləyirəm mən, məbuda, yəni ibadətə məndən layiqi yoxdur. Bə kimi axtarırsan sən? Ya məşərəl insi və cinnin istətətü mən tənfüzu min əqtaris səmavati və lərz fənfüzu. Ər-Rəhman surəsində deyir, ay insanlar, ay cinnilər, əgər istəyirsiniz bu yerin göyün altından çıxasınız, çıxın.
Ardiz adın deyir ki, la tənfizun illa bi sultan. Hara gözsüz mənim hakimiyyətimdir. Mənim səltənətimdir. Hara gözsüz var. Ya məsələn, hədisi qudsudə deyir ki, fəliyyət tub rəbbən sivay. Fəliyyək rüz təhdə səmay. Mənim başqa Allah axtar. Mənim də göyümün altından çıx. Yenə deyir, çıxa bilməyəcəksiniz. Elə tez də orada deyir onu ki, çıxa bilməyəcəksiniz. Harada gözsüz, mənim səltənətimdir. Yaxşı, sən bir nömrəli adam aparmırsan, axtarmırsan, sən böyük axtarmırsan, sən axsaqqal axtarmırsan, sən başbilən axtarmırsan, sən böyücü ki, sənə bu şeyləri verib, bunları axtarmırsan, Allah deyir ki, ibadətdə mənə, məndən layiqlisi yoxdur. Ki, gərək mənə ibadət edəsiniz. Niyə? Nə tər onları? Bu işi mən sən üçün görəm, sən amba aparasan, onun müqabilin muzdun başqasına verəsən. Əlbəttə, Allah da muz deyir, ha. Məsələn, namazı sənə mən öyrətmişəm, sən başqasının dədəsinə salavatı göndərirsən. Elə deyir. Mən gəlmişəm cümə axşamında sənin ölənlər və bir dənə Yasin oxumuşam, sən pulu aparıb başqasına verirsən. Bu düz haqqısabdır. Allah deyir, səni mən yaratmışam, xaliqüm mənəm. Onda ilahın niyə başqasıdır? Xaliqüm mənəmsə, səni mən yaratmışam, Rəbbüm mənəm. Yəni, Rəbb. Allahın iki cürə rübubiyyəti var bizim üstümüzdə. Bir rübubiyyəti təşvinisi var, bir rübubiyyəti təşriisi var. Həm rübubiyyəti təşvinüm mənləndir, həm rübubiyyəti təşriüm mənləndir. Xaliqün də mənəm. Nəfəslərin sayını da bilirəm. Bundan sonra neçə dənə nəfəs alatsan onu da bilirəm. Harda sənlə nə üzləşə bilər? Əvvəlcədən göndərirəm, səni oradan döndərirlər o yana, bu yana, o yana. Yəni, bunların hamısı da özü-özlüyündə bir mövzudur. Nə tər olursan, onda gedirsən, ibadəti başqasını eləyirsən. Elə deyir, ibadəti niyə başqasını eləyirsən? Bizim həyatda axı biri-birimizdən hamımızın bu məsələlərdə təmənnamız var. Təmənnamız var. Belə də məsələn, qonşu bazarda kartof satanda özü ayıb bilirsən gedib başqasından kartof almağa. Evin yanında dükan olanda, orada olan, sənə lazım olan şey orada olanda gedib başqa dükandan alver eləməyi nədir? Ayıb bilirsən. Desə, qonşudur, qoy xeyri buna verim. Yəni, qanunla belə olmalıdır. Və nətər olur ibadətə gələndə Allah deyir ki, xaliqüm mən, Rəbbüm mən, gözü sənə mən vermişəm, qulağı mən vermişəm, dili mən vermişəm, havanın suyu mən verirəm, amma gedib şeytana ibadət edirsən, gedib bütə ibadət edirsən, gedib bir adama ibadət edirsən ki, onu mən yaratmışam, o yüzden onu səndən əski yaratmışam. Elə deyir, ona görə deyir, qul əuzu bir Rəbbin nas, məlikin nas, ilahin nas, Peyğəmbər, deyilən, aləmlərin, Allah insanların Rəbbinə, o ki, deyir, danışdım Rəbbi, dolandıranına, tərbiyə eləyəninə, özdə Rəbb tək tərbiyə mənasına deyir, o uşağı tərbiyə eləmək mənasına deyir. Elə bizim başımız qaşınanda əlimizlə qaşıyırıq, biz hiss eləyirik ki, bədənimizin bir yeri qaşınır və əlimizlə onu qaşıyırıq, bu özü də Allahın o Rəbbliyinin içərisindədir ki, bunu bizə başa salıb. Bizi buna və Allah bizi belə yaradıb. Çox-çox üzr istəyirəm bu sözümə görə. İnəyin boynu qaşınanda gedib turbaya sürtür, divara sürtür, daşa sürtür. O əli ilə əyəq. Amma Allah bizi belə yaradıb, bu Allahın o Rəbbliyinin, rübubiyyətinin içərisindədir. Yaxşı deyir, babı mən Rəbbim. Məlik, padişah da mən. İndi məlikin müqtədir də, hələ o qiyamətin gününə aiddir. Burada da mən. Bir nəfər gəlsin, mənim qapımı döysün də, gör, döyə bilir. Bir nəfər gəlsin, mənə bir söz deyə bilsin, gör, deyə bilir. Siz elə bilirsiniz, o Allaha söz deyirlər, onlar deyə bilir, heç nə demirlər. Firon çıxdı, o xatdı, gördünüz Allah axırda Firon neynədir. Bu Allah bunu vaxtında eləydin, o xatım idi, deyirdi, qoy axtsın da, görə, o vaxtında eləsəydim, o deyəcəkdi və bəzilər də inanacaqdı. Firon ölməsəydi, Allaha o xatacaqdı, özü oturacaqdı yerində. Siz inanırsınız, elə bilirsiniz deyən olmaz. Deyən olar, gözü ilə o haqqı görənlər görmədiniz, niyə necə inkar elədilər, necə qəbul eləmədilər. Əgər Allah Fironu o xatandan sonra qabaq öldürsəydi, deyəcəklərə iki pillə qalmışdı, iki kuruqda fırrasaydı o günbəzi şeyi, qülləni çatacaqdı, oxu da çatacaqdı, sonra hər şey keçə dedi ona. Allah onu dedi, Həsən atdı ona, bir şey olmadı ki mənə, indi gör mən sənə nə edəcəm. Malik buna deyərlər, məlik buna deyərlər, yaxşı. Başa əmirsən malikə, mənə əydə. İlahdakı hamdan layiqi mənəm də. Bir varlıq göstərin yer üzündə, o nədir? O Allahdan daha layiqli olsun ibadətə. Göstərin bir dənə. Nə ata göstərənməzsiniz, nə ana göstərənməzsiniz, nə müəllim göstərənməzsiniz, nə heç kimi göstərənməzsiniz. Hansı tərəfə vursanız görəcəksiniz ki, Allah layiqdir. Ona görə də
Əli əleyhissalam ki, deyir, Allah, nə cəhənnəmdən qorxmuram, nə beşdin təmənnasını deyirəm. Ya Əli, bən niyə ibadət edirsən? Axı, mən cəhənnəm qorxusundan ibadət edirəm. O da deyir, mən də beş təmənnasında, mən istəyirəm gedən belə səfalı yerlərdə gedəm. Belə dünyada da qar yağanda gedirdim qar yağan yerlərə, yayda məsələn gedirdim sərin olan yerlərə də. Mənim işim belədir, Allahla belə işimi belə qurmuşam. Orada da istəyirəm gedən məsələn cənnatın təcrimin, təhtələn, harflan, bəsməcəm, belə yerlərdə yaşayam. Dəlil İslam bir yaxşısan, ibadət elə ged elə yaşa. Sən də cəhənnəmdən qorx, ibadət elə getsən də o cürə yaşa, cəhənnəmə girmə. Mən amma nə ondan, nə ondan, niyə? Ay kişi deyir, Allahın ibadətə layiqliyi bu cəhənnəm behişt bəhsindən çox-çox uzaqdır, çox-çox fərqlidir, çox-çox üstündür. Cəhənnəmə getməmək hara, behişdə getmək hara, Allahı ibadətə layiq bilmək hara. Bunlar çox fərqli-fərqli məsələlərdir. Bir adam Allah ibadətə layiq bilsə, o deyir, elə Allah mənə beş cəhənnəmə aparsa da aparıb. Elə deyir, necə Əli əleyhissalam demirdi, Kuməl duasında deyir də. Allah belə də, düzdür orada deyir ki, mən sən neynərəm. Yəni deyir, aparıbsan da aparıbsan, düzdür mən heç nə eləyəməyəcəm. Amma sənin əlindədir hər şey. Və in cəmətə beyni və beyni ədayıq və fərrəqdə beyni və beyni əhibbayıq. Allah birdən mənə düşmənləri ilə bir yerə yığdın, Allah mənə birdən dostlarından ayrı saldın. Əlimdə heç nəyim yoxdur. Amma yenə də ibadət həmin Allahın ləyaqətinə görədir. Allahın üstünlüyünə görədir. Ona görə beş də yaddan çıxır, cəhənnəm də yaddan çıxır. Amma Allah belə Allahdır. İndi baxın, həmin surədə, həmin ayədə deyim bunu tamam eləyim desən, mən yarım saat düz danışıram. 5 dəqiqəsində sizə əvvəldə dua eləmişdim. Bir hələ o salavatları yazmıram, az sizin şotusu. Hə? Deyir, nəyinə girən? Bu varlığa, Rəbbə, İlaha, Malikə pənah apar. Kimdən? Min şərril vəsvasıl xənnas. O xənnasın vəsvəsəsindən. Əlləzi yüvəsvüsü fisudurinat. O xənnas ki, insanların sinə, o sinə məcazi mənadadır da, orada vəsvəsə edir. Kimlərdən ibarətdir o? Minəl cinnəti və nas. Onlar cinlilərdir və nas. Demir, şeytanlar deyir, cinlilər və nas. Cin elə həmin şeytanda cin tayfasında və kanə minəl cində Quranda deyir, o da. Amma görsə və nası da ayırmır orada. Amma belə götür qoy eləyəndə baxanda görsən ki, şeytana nə ehtiyac var? Nizami Gəncəvini hamısı tanıyırsınız. O sirlər xəzinəsinin əvvəlində, mən sirlər xəzinəsindən bir dənə cümlə oxumuşam, elə o da budur. Ki o xəzinənin içində deyir, bu girişində yazılıb, deyir. Məsələn, filan kəs hansı yerdən keçsə, üç gün ora şeytan gəlməz. Gör nə rəhmətliyin oğlu da, ha? Üç gün şeytan gəlmir ora. Niyə deyir, ehtiyac yoxdur da mənə? Tam şəkildə arxayla, bu boyda şeytan, Allahın and içmiş düşməni. Bu ki, gecə gündüz yatmaz. Niyə and içib ki, ona əməl eləsin? Ki, harada bir dənə Allaha yaxınlaşan var, onu azdırım. Gör, buradan keçən necə məlun ibni məlundur. Üç gün şeytan oradan arxan olur ki, mənim orada işim tam gedəcək. İndi şeytan ya adam, görürsünüz adam. İndi bax, bu adam da gətirir özünü çıxardır bu yerə. Və nəticədə də görürsünüz cəmiyyətimizdə, filanımızda, insanlıq aləmində belə şeylər yaradıb, amma Allahın əksində məqsədi bu döyürdü. Bəs qaydaq cümləmizin əvvəlinə ki, Həzrət buyurdu, Allah Teala mənə əmr eləmişdi, onlar ki, səni məhrum eləyirlər, sən onları məhrum eləməkinə. Hamımız eşitmişsiniz, elə hər dəfə, hər cümədə də deyirik, Əli əleyhissalam dedi, bu qədər pisliyin qarşısında yaxşılıq, Həzrət dedi ki, onlar bu qədər pisliklərindən əl çəkimlər, niyə bu qədər yaxşılığımdan əl çəkim? Özü də məsələn də bir şey, fərz elə, biri məsələn sənə bir şillə vurdu, sən də ona bir şillə vurdun, hansı ağıl onun üstünlüyünü göstərir? Biri sənə bir söz dedi, sən də ona bir söz dedin, hansı ağıl və düşüncə sənin o işin üstünlüyünü göstərir? Keçən dəfə o mövzuda danışırdıq. Sadəcə o bizim nəyimizdir, bu maddi tərəfimizdir, insanın heyvani tərəfidir, onlara üstünlüyü verir. Onları düzgün hesab edir, onları yaxşı hesab edir. İnsan, baxın, o keçən dəfə dedim, ha, Allah deyir, qisasda həyat var. Hə, qisas eləyir, qisas eləyir, burada həyat var. Amma deyir, kim bağışlasa, daha əladır. Bax, insan qisasdır da, biri sənə bir şillə vurdu, sən də ona bir şillə vurursan, bu da qisasdır da. Biri sənə bir dənə acı söz dedi, sən bir dənə qəşəng onun belə lap yağlısından düzəldib deyirsən ona, o da qisasdır. İndi o tərəf sənə söz deyəndə ki, sən bu sözü dedin ona, ürəyin soydu, ha, o tərəf onu sənə deyəndə sən keç o sözün üstündən. Yazma dəftərə, fikir vermə. Gör, hansı variantda daha çox sənə ləzzət eləyən hallar gələcək və ondan sonra gör, ardıcan nələr gələcək.
İnsan yadınızda qalsın, bir günahdan çəkilirsə, ya bir günahın pozdurursa, sildirirsə, bir günahı eləmirsə, heç vaxt o düzdür insan qərar döyürdü günah eləyə. Və düzdür insan günahın onsuz da pozdurmalı idi. Pozmalıdır, bu bir səhvi eləyib pozdurmalıdır. Onun müqabilində ona heç nə düşmür. Amma Allah o qədər ərhəmən rahimindir, Allah Teala o qədər ucadır, Allah Teala o qədər məhəbbətlidir. Günah eləməyən insana da bir mükafat verir. Günahın sildirən insana da bir mükafat verir. Sən də of elə bir şeylər alıb yığacaqsan, bir də görəcəksən, məsələn, hədisdə varımızdır. Bir adam 40 gün dilini saxlasa, hikmət seçmələri qəlbindən olar, onun dilinə çağır olar. 40 gün özün günahdan saxlasa. Və ya o cürə gözün, qulağın filan, məsələn, gözü, niyə mənim gözüm görmür o tərəfə, divarını oynayır? Niyə? Çünki gözümlə normal baxmamışam da. Gözümü 40 gün günahdan saxlasam, divarın o yüzünü yox elə, okeanın o yüzünü görərəm. Bəyəm divarın o yüzünü, okeanın o yüzünü görənlər, gözləri onların, nə idi, mələk gəlib gözlərində əməliyyat aparmışdı. İlə o göz bizim gözdəndir. Heç adam var, gözü yoxdur o cürə, eşitmişsiniz də Əbu Bəsir, Əbu Bəsir. Biri soruşdu İmam Məhəmməd Baqir əleyhissalam məsciddədir, hamı dedi yox. Əbu Bəsir qalxdı anadan gəlmə kör idi zahirən. Durdu ağa dedi, necə elə yox, İmam Baqir əleyhissalam buradadır. Durdu, gəldi, tutdu həzrətin qolundan. Gözləri də kol idi. Görürsünüz, necə hiss eləyir, necə görür. O kişi qumda yaşayırdı, Allahla razı niyazı elədi, belə kişi kimi belə deyək də söz verdi, günahları tərk etdi filan bəsməkən və başladı ağanın bu dostlarından biri ilə neynəməkliyə, belə deyək də görüşmək filan, oturdur eləmək həvəsinə düşdü. Allah da bu inayət elədi, bir nəfər bu həzrətin dostlarından, İmam Zamanın dostlarından bununla rastlaşdı, həm söhbət oldu, filan oldu. O evdə oturduğu yerdə həmişə deyərdi ki, tez gedin qapını açın. Küçəyə girəndə o adamı hiss elərdi ki, o adam gəlir. Küçəyə girəndə hiss elərdi o adam gəlir, deyərdi ki, gedin qapını açın. Nədən günahların təmizlədi və yerinə yaxşıları qoydu, Allah da bu inayəti elədi bu özrədə də inşallah üz duanə gedir. Allah Mühəmməd Ali Mühəmməd xatirinə bizə də qismət eləsin inşallah. Günahlarımıza qələmi əf çəksin. Bağışlamamış dünyadan aparmasın. Nəfsimizin və şeytanın şərri vəsvəsəsindən uzaq eləsin. Allah Mühəmməd Ali Mühəmməd xatirinə dünya və axirətdə Qurandan, Əhl-i Beytdən, Peyğəmbərdən ayrı salmasın. Tamam möminlər, xüsusən bu cəmdə əyləşənlərə Peyğəmbər və Əhl-i Beytinin ziyarətin və şifayətin nəsib eləsin inşallah. Allah Teala tamam möminlərin, müşkillərin həll eləsin. İltimas duyuluyanların dualarını qəbul eləsin. Allah xəstələrimizə şəfayı acil inayət eləsin. Xüsusən nəzərdə olan xəstələrə şəfayı acil inayət eləsin. Allah möminlərə halaldan bolluca ruzu qismət eləsin. Bərəkətli uzun ömrə tay eləsin. Özündən möminlərdən başqa heç kimə möminləri möhtac eləməsin. Mühəmməd Ali Mühəmməd xatirinə Allah Teala müsibətimizi dinimizdə qərar verməsin. Bizi bəyəndiyi bəndələrdən qərar versin inşallah. Nəslimizi, bədi nəslimizi bu yolda, bu əqidədə sabit qədəm eləsin inşallah. Allah Mühəmməd Ali Mühəmmədə xatir borcu olanların borcların xəzani qeybindən əda eləsin. Bu günlərdə ağamız İmam Zamanın qəlb nazəninin bizdən razı xoşnud eləsin. Zuhurunda təcil eləsin. Bizi ağanı tanıyıb rikabında şəhid olanlardan qərar versin. Salavat zikr eləyək.